Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Biz bu sənədi imzaladıq, çünki bir neçə min hərbçi mühasirəyə düşə bilərdi. Xan kəndini qorumaq üçün artıq heç kim yox idi. Sputnik Ermənistanın məlumatına görə bu sözləri Qarabağdan qovulmuş separatçı rejimin başçısı Arayi Karutunyan Facebook hesabında canlı yayım zamanı deyib. Bugün satqınları tapmağa çalışan siyasətçilər qoy öz övladlarının qohumlarının döyüşlərdə iştirakı ilə bağlı məlumatları açıqlasınlar. Selfie çəkərək hər kəsi aldatdılar, güya cəbhədə olduqlarını göstərdilər, ancaq əslində orada deyildilər, deyə Arayi Karutunyan bildirib. O qeyd edib ki, oktyabrın 3-də çağırış edib, yalvarıb, cəbhəyə yollanmaq lazımdır. Canlı qüvvə çatmır, lakin tək qalıb. Hadrutdan 1500 erməni hərbçisi bir neçə kəşfiyyat diversiya qrupunun qarşısından qaçdı. Geri dönməyə və döyüşməyə razı salmağa çalışdım. Satqınlar Qarabağdan qaçan, cəbhəyə getməmək üçün Yerevanda gizlənən həmin kişilərdir, deyə Karutunyan bildirib. O, həmçinin keçmiş o cümlədən Şuşadakı müraciətlərindən hissələri təqdim edib və qeyd edib ki, bunlar satqınları və torpaqları satanları axtarmamaq üçün edilib. İlk epizod azərbaycanlıların talışı aldığı və Suqovşana qədər gəlib çıxdığı zaman oktyabrın 3-də çəkilib. Onun sözlərinə görə həmin vaxt hərbçilərin bir hissəsi təşviş içində geri çəkilib və arxa cəbhəni təmin etmək üçün resurslar çatışmayıb. Bəzi qeyri-nizami birləşmələr ön xətt mövqelərini tutmaqdan imtina edib. Mən dedim ki, öndə gedəcəyəm. Onlar isə imtina etdilər, deyə Karutunyan qeyd edib. Sentyabrın 27-sindən Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı təxribatları ilə başlayan və buna cavab olaraq Azərbaycan ordusunun keçirdiyi əks hücum əməliyyatları nəticəsində Azərbaycan üçün yeni bir tarix yazıldı. Bu dövr ərzində 300-ə yaxın kənd, 5 şəhər, 4 qəsəbə, çoxsaylı strateji yüksəkliklər azad olundu. Düşmənin texnikası tam məhv edildi. Canlı qüvvəsinə ciddi zərbə vuruldu. Bu müharibənin gedişatı və nəticələri barədə fikirlərini Oxu Aza hərbi ekspert Ehtiyatda olan mayor Ədalət Verdiyev bölüşüb. Azərbaycan son 30 ildə əldə etmədiklərini 44 gün davam edən əməliyyatlar nəticəsində əldə etdi. Nəzərə alaq ki, ermənilər bu illər ərzində özlərinin dili ilə desək, keçilməz sədd yaratmışdılar. İlk günlərdə biz bir rayon istiqamətində əks hücum edirdiksə, sonradan hücum arealımız genişləndi. Hadisələrin gedişatı göstərdi ki, Azərbaycan ordusu digər hərbi əməliyyatlarda müşahidə edilməyən yeni metoddan istifadə etdi. Bunlardan biri də odur ki, şimaldan Xankəndi şəhəri, şərqdən Xocavənd, qərbdən Laçın rayonlarının mərkəzi düşmən nəzarətində olsa da, ordumuz birbaşa ox kimi Şuşaya doğru sancıldı. Şuşa əməliyyatı haqda böyük kitablar yazılacaq. Xüsusi təyinatlarımızın Şuşanı alması dərsliklərə düşəcək. Ermənilərin özləri də deyirdi ki, Şuşa kimdədirsə, Qarabağa nəzarət ondadır. Biz də bunu bilirdik. Amma heç bir xarici hərbi mütəxəssis belə 45 gün müddətində Şuşaya Azərbaycan bayrağının sancılacağını güman etmirdi. Şuşanın geri alınmasının 2-3 ay çəkəcəyi, bəziləri isə bu məsələnin yaz-yay aylarına dək uzacağını ehtimal edirdi. Göründüyü kimi, Azərbaycanın hibrid metodlarla hava, quru ərazilərdən hücumu münaqişənin tez başa çatmasını şərtləşdirdi. Şuşanın alınmasından sonra düşmənin tələsik kapitulyasiyaya əl atması qüvvələrinin sağ qalması ilə nəticələndi. Baxmayaraq ki, kapitulyasiyanın şərtləri Ermənistan üçün çox ağır idi. Ermənistan Kəlbəcər, Laçın və Ağdamı bu kapitulyasiya nəticəsində itirdi. İndiki dağlı Qarabağ hazırda Azərbaycan ərazisində üzüyün ortasındakı bir qaş kimi görünür. Digər tərəfdən ermənilər Sovet vaxtı yaradılmış muxtar vilayət statusunu itirdilər. Bu əməliyyatlar sayəsində onların əvvəl müstəqillik, daha sonra muxtariyyət istəklərini gözlərində qoyduq. Halbuki, əvvəlki baza prinsipləri qəbul edilsəydi, qan tökülmədən hansısa muxtariyyət forması bəlkə də ala bilərdilər. Hətta Xocavəndi də alsaydıq, onlar təslim olmayacaqdı. Dağlıq Qarabağ qondarma qurumu olsa da, onun bir rəhbəri vardı və idarə etmə həyata keçirirdi. Mərkəzi rabitə qovşağı, komandanlıq, hərbi siyasi rəhbərlik orada yerləşirdi. Bu idarə etmənin itməsi qurşuna mənfi təsir göstərir. Çünki mərkəzdən göstəriş ala bilmir. Əməliyyatlarda başı pozuqluq, pərakəndəlik yaranır.
Məsələn, erməni əskərinin silah sursatı tükənibsə, Azərbaycan tərəfindən geri alınmış Şuşaya necə bu barədə məlumat versin? Bu, ordumuz tərəfindən planlaşdırılmış bir şey idi. Şuşa qalası 60-70 metr sıldırım qayalarda yerləşir. Oraya kəndirlə ya da havadan enməlisən. Düşünmədikləri halda Azərbaycan ordusu ora Xankəndi tərəfdən girdi. Şuşa əməliyyatı haqqında Oscara düşəcək filmlər çəkilməlidir. Yerevanda polis etirazçılara qarşı göz yaşardıcı qazdan istifadə edib. Ermənistanın paytaxtı Yerevanda başnazir Nikol Paşinyanın istifasını tələb edən minlərlə insanın iştirak etdiyi etiraz aksiyası davam edir. Bu barədə məlumatlar Ermənistan mediasında yayılıb. Məlumatda bildirilir ki, polis etirazçıları dağıtmaq üçün göz yaşardıcı qazdan istifadə edib. Ermənistan Respublikası tərəfindən törədilən geniş miqyaslı təxribatların, kiber insidentlərin qarşısının alınması məqsədi ilə ölkəmizdə internetin verilişinə tətbiq edilmiş müvəqqəti məhdudiyyət işğaldan azad olunmuş və keçmiş cəbhəyanı ərazilər istisna olmaqla 12 noyabr 2020-ci il tarixində aradan götürüləcək. Bunu Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə sosial media hesabında bildirib. Onun sözlərinə görə, ötən müddət ərzində internet verilişinin məhdudlaşdırılması ilə əlaqədar göstərdikləri anlayışa görə Azərbaycanın çox milyonluq internet istifadəçilərinə təşəkkür edirik. Qeyd edək ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi 27 sentyabr 2020-ci il tarixindən ölkə üzrə internetin verilməsində məhdudiyyətlər tətbiq etmişdi. Bugün Rusiyadan Yerevana sülməramlı hərbçiləri daşıyan daha 8 təyyarə gəlib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə IL-76 Antonov 12 tipli təyyarələrlə 120-dən artıq hərbçi ilə yanaşı zirehli daşıyıcılar, yolsuzluqda hərəkət edə bilən yük avtomobilləri, maddi texniki təchizat ləvazimatı da gətirilib. Məlumatda yüklərin boşaldılmasına başlandığı da qeyd olunur. Sülməramlı vəzifələrini yerinə yetirmək, mümkün insidentlərin qarşısını almaq, Rusiya hərbçilərinin təhlükəsizliyini təmin etmək üçün Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə birbaşa kanallarla mütəmadi əlaqələr təşkil edilib. İtaliya Dağlıq Qarabağda əldə olunan atəşkəsə tam əməl olunacağına ümid edir. İtaliya, Azərbaycan, Ermənistan və Rusiya Federasiyası arasında üçtərəfli bəyanatın imzalanması ilə Dağlıq Qarabağda əldə olunan atəşkəsi məmnunluqla qarşılayır və buna tam əməl olunacağına ümid edir. Bu barədə İtaliya Xarici İşlər Nazirliyinin açıqlamasında deyilir. Açıqlamada bildirilir ki, İtaliya tərəflərin bütün ərazidə sabitliyə və davamlı sülhə şərait yarada biləcəkləri ümidi ilə əldə etdikləri digər razılaşmaları da nəzərə alır. Bu xüsusda İtaliya bölgə daxilində barışıq üçün zəruri şərt olan hər bir icmanın ləyaqətinə və bölgənin mədəni və dini pluralizminə hörmət göstərməyin vacibliyini vurğuluyor. İtaliya, Minsk qrupunun bir üzvü olaraq münaqişənin davamlı həlli üçün vacib şərt olan atəşkəsin möhkəmləndirilməsi baxımından həm sədrlərə hər cür dəstəyi təmin edəcəkdir. İtaliya həmçinin Avropa İttifaqı daxilində Avropa və ölkəmiz üçün o cümlədən əhəmiyyətli bir bağlantı və enerji təchizatı mərkəzi olan bölgənin sabitləşməsinə və inkişafına öz töhfəsini verəcək deyə açıqlamada qeyd edilib. Bütün dünya erməniləri yas içindədir. 44 günlük müharibənin yaratdığı şok. Müzəffər Azərbaycan ordusu Ali Baş komandanın rəhbərliyi altında cəmi 44 günə mümkünsüzü mümkün etdi.
Ermənistanın hərbi kapitulyasiyasına nail olduq. Bununla da Azərbaycan dünyaya günəş kimi doğdu. Bugün Azərbaycan sivilizasiyaya yeni Azərbaycan reallıqlarını diktə etdi. Necə deyərlər, dünyaya yol ver Azərbaycan bayrağına dedik. Bugün imzalar içində imzamız təkcə təsdiqlənmədi, həm də regionun güc mərkəzi kimi Azərbaycan dünya dövlətlərinə öz potensialını təqdim etdi. Eyni zamanda bəşəriyyətə haqqın, ədalətin böyük dövlətlərin tapdağından qurtara biləcək bir dövlətin Azərbaycanın var olduğunu sübut etdik. Bu ədaləti yazan isə Azərbaycan xalqı oldu. Bəli, 10 milyonluq Azərbaycan dövləti göydə Allaha, yerdə Türkiyəyə arxalanaraq ədalətsiz güclərə dur dedi. Bu güclər Liviyada, Suriyada, İraqda, Əfqanistanda törətdikləri vandalizmi Azərbaycanda fiyaskoya uğradı. Ona görə də bugün əldə edilən böyük qələbə təkcə Azərbaycanın yox, bütövlükdə Türk dünyasının möhtəşəm qələbəsidir. Və bu qələbə İslamofobiya taununu yayan Avropa dövlətlərinin kabusuna çevriləcək. Bu qələbə dünyaya haqdan, ədalətdən, insan haqlarından dərs deyən ölkələrə çox təsirli bir dərs olacaq. Çünki zaman-zaman bu dövlətlər özlərini ədalətin müdafiəçisi kimi göstərdilər. Güya onlar olmasa, dünya qaranlıq zülmətə, savaş meydanına çevirlər. Güya bu dövlətlər olan yerdə yalnız ədalət zəfər çala bilər. Bugün Azərbaycan xalqı bu dövlətlərə və sivilizasiyaya göstərdi ki, kiçik, lakin müdrik Azərbaycan xalqı və onun lideri dünyaya yeni ədalət çələngi qurur. Bu dövlətlərin iştirakı olmadan da Azərbaycan dövləti tarixi ədaləti bərqərar edə bilir. Halbuki 30 ildir ki, ABŞ və Avropa deyirdi ki, Qarabağ probleminin yeganə həll yolu sülh danışıqları və kompromisdir. Ermənistan baş naziri Nikol Paşinyan hərbi xəyanətə görə hərbi tribunal tərəfindən cəzalandırılmalıdır. Əks təqdirdə Ermənistan özü tezliklə ömrünü bir dövlət kimi başa vuracaq. Konkretas xəbər verir ki, Ermənistanın tanınmış siyasətçilərindən biri olan Sergey Kurginan bu fikirləri Rusiya kanalında Vladimir Solovyovla axşam proqramının efrində deyib. Paşinyan xain və alçaqdır. Belə xainlərdən ibarət bir dəstə var və onların arxasında Soros oturur. Beləliklə, bütün bunlar önümüzdəki həftələrdə təmizlənməsə, o zaman proseslər Qarabağdakı mövqələrin təslim olması ilə bitməyəcək və yəqin ki, Ermənistan dövlətinin tamamilə məhvi ilə yekunlaşacaq deyə Kurginyan bildirib. O vurğulayıb ki, bütün hakimiyyət getməlidir, parlamentdən də həmçinin. İndi onlar erməni xalqından gizlənirlər. Bu minimum şərtdir. Sağlam bir erməni cəmiyyəti harada və kimə etibar edə bilər. İndi konsolidasiya etmək və ucuz pogrom isteriyasını dayandırmaq və onları xainlərin milli məhkəməsinə çevirmək üçün necə güc tapacaq? Bu insanlar quduz bir kütlə tərəfindən döyülməməli, xalqına hərbi xəyanətə görə hərbi məhkəmənin müvafiq məhkəməsi tərəfindən cəzalandırılmalıdır. Kurginyan Paşinyanın əsas vəzifəsi Qarabağı təslim etmək olan bir agent idi. Əlimizdə sübut və dəlillər var deyə bildirib. Biz millətə bir sual ilə müraciət edirik. Erməni həyatında faciəli bir an gəldi. Demək olar ki, hər şey bitdi. Bundan sonra millətin gələcəyinin mənası olacaqmı? Növbəti mərhələdə xalq özünü necə aparacaq? İndi sual yalnız bundadır deyə Kurginyan vurğulayıb.